Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. İdman Azərbaycan kanalı yenidən sərhədçi İdman Alipə mərkəzindən canlı yayıma başlayır. Boks üzrə Azərbaycan Kuboku turniri bugün start götürdü və artıq axşam seansında olan döyüşlər başlayır. Axşam proqramda nəzərdə tutulan 9 döyüş olacaq. Bugün saat 14-də günorta proqramında olan döyüşləri izlədiniz. Qeydim ki, Azərbaycan Kuboku turnirində ən güclü, ölkənin ən güclü idmançıları çıxış edirlər. Hər çəki dərəcəsində 8 ən güclü boksçunun qüvvəsinin sınaması nəzərdə tutulmuşdu, ancaq bəzi çəki dərəcələrində iştirakçıların sayı bir qədər çox oldu. Lakin buna baxmayaraq, ölkənin ən güclü, ən tanınmış boksçuları bu yarışda iştirak edirlər. Yalnız 2 nəfərə çıxmaq şərti ilə Məhəmməd Rəsul Məcidov 2 qat dünya çempionumuz, olimpiyonların birinci mükafatçısı Məhəmməd Rəsul Məcidov və dünya çempionu Cavid Çələbiyev. Bildiyiniz kimi AIBA Pro Boxing yarışlarına hazırlaşırlar. Oktyabrın 24-də artıq onlar ilk döyüşləri gözləyir. Bu səbəbdən də onlar bu yarışda çıxış etmirlər. Yəni, həmin yarışlara hazırlıq məqsədi ilə onlar təlim məşq toplanışındadırlar. Digər ən titullu idmançılarımız isə istər Teymur Məmmədov olsun, istər Salman Əlizadə, Heybətullah Cəliyev, Elvin Məmşizadə. Yəni, bütün adlı-sanlı boksçularımız bu yarışda çıxış edirlər və ilk dəfə olaraq qeyd etdim ki, Azərbaycan Kuboku yarışlarını xaricdən dəvət olunmuş hakimlər idarə edirlər, beynəlxalq dərəcəli hakimlər və yarışın supervizor isə Almaniyalı Helmut Ranzedir və Helmut Ranze çox ciddi şəkildə bu yarışlara yanaşır və səhər-səhər çəki mərasimi oldu, hətta 100 qram belə çəkisi artıq olan idmançılar yarışa buraxılmadılar. Belə ki, 81 kg çəki dərəcəsində Vətən Hüseynli yarışa buraxılmadı. Onun 100 qram artıq çəkisi var idi və o çəkisini sala bilmədi. Bununla əlaqədə olaraq supervizor Helmut Ranse onun yarışda iştirakına icazə vermədi. Yəni, bir çox idmançılar, təxminən 10 boksçu bu çəki prosesindən keçə bilmədilər. Bu da ötən illərlə müqayisədə yarışın necə ciddi keçdiyini göstərir. Ümumiyyətlə, Almaniyalı supervizor bu cür məsələlərə çox həssas yanaşır. Bu dəfə yarışın tam obyektiv keçməsi üçün beynəlxalq dərəcəli hakimlər, yəni xaricdən dəvət olunmuş hakimlər də əllərindən gələn edirlər. Və təbii ki, Azərbaycan Boks Federasiyasının əsas məqsədi Azərbaycan Milli Komandasının seçmə komandanın heyətini müəyyənləşdirməkdir. Gələn artıq boksçularımızı çox məsul, prinsipial yarışlar gözləyir. Avropa oyunları gələn Bakıda təşkil olunacaq və Avropa oyunlarının proqramı boks yarışları da daxildir. Eləcə də gələn Qətərdə dünya çempionatı keçirəcək. Dünya çempionatı isə lisensiya xarakterli yarışdır. Təbii ki, bütün bu yarışlara Azərbaycan Boks Federasiyası çox ciddi şəkildə hazırlaşır. Ölkənin ən güclü idmançıları milli komandanın heyətində olmalıdırlar. Hazırda biz 49 kg çəki dərəcəsində olan döyüşü izləyirik ki, hər iki idmançı Gilan klubunu təmsil edirlər və qeyd edim ki, hər iki idmançı son Azərbaycan çempionatının mükafatçılarıdır. Araz İmaməliyev yalnız finalda ötən Salman Əlizadəyə məğlub oldu və Azərbaycan çempionatında gümüş mükafata layiq öldü. Acıbala Fərzəliyev isə son Azərbaycan çempionatında 3-cü yerdə başa vurdu. Bu çəki dərəcəsində daha bir döyüş olacaq. Cavid Dadaşovla Neftçi İdman Salamlı Mərkəzini təmsil edən boksçu ilə Məhəmməd İbiyev Bakı Fars klubunun boksçusu qarşı-qarşıya gələcəklər. Mən sizə istərdim bir qədər günorta proqramında olan döyüşlərdən danışım, hansı nəticələr qeydə alındı, hansı maraqlı qarşılaşmalar oldu. Bir qədər bu haqda sizə məlumat verim. Fərid Ağamoğlanov 56 kg çəki dərəcəsində qalib gəldi və o növbəti mərhəliyə vəsiqə qazandı. O, Rahid Həbibzadəni məğlub etdi. Qoşqaç səfərli ilə Nurlan Qasımlı da görüşü böyük maraq doğurur. 56 kg çəki dərəcəsində Nurlan Qasımlı favorit sayılsa da, Qoşqaç səfərli daxili işə nazirli idman cəmiyyətini təmsil edən boksçu 2-1 hesabı ilə qələbə qazandı. Kamran Şahsuvarlı Nəbi Bağırov üzərində qalibiyyət əldə etdi. Nakautla Kamran Şahsuvarlı həmin döyüşü öz xeyrinə başa vurdu. Ruhin Şabanov, o da qələbə qazandı. Ruhin Şabanov İlkin Əliyevi məğlub etdi. Qeyd edim ki, Ruhin Şabanov İlkin 75 kg çəki dərəcəsində mübarizə aparırlar. Bu çəkidə Xaybullah Musalovla Orxan Maylının da görüşü maraq doğururdu. Xaybullah Musalov bildiyiniz kimi WSB yarışlarında artıq böyük təcrübə toplayıb. Uzun illərdir ki, Bakı Fars klubunun heyətində çıxış edir və o Orxan Maylını məğlub edə bildi. 75 kg-da Eldar Quliyev, Gilan klubunun təmsil edən idmançı Süphan Abbasov üzərində qələbə qazandı. Super ağır çəki dərəcəsində Arslanbek Mahmudovla
Asaf Aslanlı arasında da olan görüş böyük maraq doğururdu və həmin qarşılaşmada çox gərgin bir görüş keçdi. 2-1 hesabı ilə hakimlər qələbəni Arslanbek Mahmudova verdilər və mən deyərdim ki, bərabər bir döyüş oldu. Yəni hakimlər hətta Asaf Aslanlıya da Qəbələ klubunu təmsil edən idmançıya da qalibiyyət verə bilərdi, amma 2-1 hesabı ilə cüzi üstünlüklə həmin görüşdə Arslanbek Mahmudov qələbə qazandı. Super ağır çəki dərəcəsində Kamran Mehdiyev də növbəti mərhələyə vəsiyə qazandı və nəhayət son döyüş Sadiq Səmədovla Hacı Murtuzəliyev arasında oldu bu gün. Günorta proqramında və həmin görüşdə Hacı Murtuzəliyev Sadiq Səmədovu məğlub etdi və o da Azərbaycan Kubok yarışlarında növbəti mərhələyə yüksəldi. Araz İmaməliyev göy geyimdə mübarizə aparar bu boksçu. Son illərdə özlərində xeyli artırıb bu idmançı. Gilan klubunu hazırda təmsil edir. Ümumiyyətlə, Azərbaycan seçmə komandasının demək olar ki, bütün birinci nömrələri liderləri hazırda Gilan klubundadırlar. Yəni, bu klub üçün yaxşı şərait yaradılır. 28 may metrosuna yaxınlığında Gilan klubunun çox gözəl bir bazası yerləşir. Orada hər bir şərait yaradılıb boksçular üçün və mən ayrı-ayrı çəki dərəcələrinə baxdıqda da görürəm ki, bütün seçmə komandamızın liderləri 49 kq çəki dərəcəsində, məsələn, Salman Əlizadə Gilan klubunu təmsil edir. Avropa çempiyonudur Salman Əlizadə. Birinci nömrəsi də 49 kq, 52 kq-da Elvin Məmişzadə Avropa çempiyonatlarının mükafatçısı olan bu boksçu da Gilan klubundandır. 56 kq çəki dərəcəsində Tural Əhmədov, 56 kq-ın birinci nömrəsi sayılır o. 60 kq çəki dərəcəsində Elvin İsayev. O da seçmə komandamızın aparıcı üzvüdür. 64 kq-da belə bir Gilanın tanınmış deyərim ki, boksçusu yoxdur. 75 kq çəki dərəcəsində Eldar Quliyev var bu klubdan. Yəni, hazırda Azərbaycan seçmə komandasının ən güclü idmançıları məhz Gilan klubunun heyətində çıxış edirlər. Kemal Əkbərov da bildiyiniz kimi bu klubun baş məşqçisi. Hazırda bu klubun İki nümayəndəsi Hacıbala Fərzəliyev ilə Araz İmaməliyev ringdə qarşı-qarşıya gəlirlər. Bugün 49 kq çəki dərəcəsindən başqa 52 kq-da bir döyüş olacaq. 69 kq çəki dərəcəsində 5 döyüşün keçirilməsi nəzərdə tutulur və 91 kq-da da yalnız bir döyüş var. O döyüşdə maraq doğurur. Eydər Eydərov ilə Rahil Məmmətli üz-üzə gələcəklər. Bu çəki dərəcəsində. Beləliklə, həll edici üçüncü round başladı. Bugün axşam proqramda hansı maraqlı döyüşlər var? Bu haqda sizə məlumat verim. Elvin Məmişzadə 52 kq çəki dərəcəsinin birinci nömrəsi olan bu boksçu Murad Əliyevlə üzə gələcək. Elvin Məmişzadənin hazırda hansı formada olması maraq doğurur. O, ötən mövsüm həm də Ümumdünya boks seriyasında WSB liqasında döyüşürdü və 52 kq çəki dərəcəsində ümumiyyətlə WSB liqasına bax Farsin heyətində o birinci nömrə sayılırdı. Bu yarışda Elvin Məmişzadə təbii ki Gilan klubunun nümayəndəsi kimi çıxış edəcək. Pərviz Bağırov 69 kq-da birinci nömrə sayılan boksçu bugün ilk görüşünə çıxacaq. Onun rəqibi Pərviz Hüseynov olacaq. Pərviz Bağırov da bildiyiniz kimi Qazaxıstanda 2013-cü ildə dünya çempionatının iştirakçısı olub, gənc arasında Avropa çempionu olub, dünya birinciliyin gənc arasında birinci mükafatçısı bu boksçu və o 69 kq çəki dərəcəsində ötən ildə Azərbaycan çempionatında qızıl medala layiq görülüb. 69 kq-da Tamerlan Abdullayev də Fərid İsmailovla qarşılaşacaq. Bu iki boksçunun da görüşü maraqla gözlənilir. Eləcə də Heydər Eydərovla Rahil Məmmətli də qarşı-qarşıya gələcəklər. Vaxt ilə Heydər Eydərov
gənc arasında İrlandiyada qitə çempionatı bürünç mükafatçı olub. Rahil Məmmədli də gənc arasında Avropa birinciliklərində mükafatı alaq yer tutub. Bu iki idmançının da əlbəttə ki çıxışı böyük marala gözlənilir. Bu il Ayban təqdim planında demək olar ki böyüklər arasında elə bir turnirlər olmadı. Sadəcə oktyabrın 24-ü artıq Ayba Pro Boxing yarışları başlayır. Ayba Peşkar boks yarışları və əmin yarışlarda ölkəmizi təmsil edən 3 idmançı da çıxış edəcək. Super ağır çəki dərəcəsində Məhəmməd Rəsul Məcidov, 69 kg çəki dərəcəsində Faris Məmmədov və 56 kg-da Cavid Çələbiyev əmin yarışda mübarizə aparacaqlar. Və qeyd etdim ki, 69 kg çəki dərəcəsi ilə 91 kg-dan yuxarı çəki dərəcəsində döyüşlər Bakıda təşkil olunacaq. Cavid Çələbiyev isə öz görüşlərini Argentinada keçirəcək. Oktyabrın 24-də artıq ilk görüşlər olacaq. Şəhmat olub və idmançılarımızın ilkin rəqibləri də məlumdur. Çələbiyev ilk görüşdə Çin boksçusu ilə qarşılaşacaq. Məhəmməd Rəsul Məcidovun rəqibi Rumuniyalı Mikhail Nistor olacaq. Və nəhayət Faris Məmmədov isə Rusiyalı Sergey Vadapyanovla ilk döyüşdə üz-üzə gələcək. Beləliklə, Hacıbala Fərzəliyevlə Arazim Əməliyev arasında olan döyüş başa çatdı və indi nəticələri elan olunacaq. Görək, bu görüşdə hansı boksçu qələbə qazanır. Əli İsmailov bir vaxtlar Azərbaycan Milli Komandasının heyətində çıxış etmiş boksçu. Əli İsmailov da hazırda Gilan klubunda məşqçi kimi çalışır. Kibir hesabı ilə Araz İmaməliyev qalib gəldi. 29-28, 28-29 və 27-30 hakimlərdən ikisi üstünlüyü Araz İmaməliyev verdi. Biri Hacıbaba Fərzəliyev və beləcə Araz İmaməliyev ötən ilki Azərbaycan çempionatı gümüş mükafatçısı qələbə qazanaraq növbəti mərhəliyə vəsiqə qazandı. Növbəti görüşü hakimləri referi İsrail Əmrov hakimin yan hakimləri birinci sıra Macarıstan 2 Azərbaycan 3 Finlandiya 4 İndi isə 49 kg çəki dərəcəsində daha bir döyüş olacaq. Cavid Dadaşov o qırmızı künclərini